Düşünürəm ki, Ermənistanın yeni reallığa uyğunlaşması vaxt tələb edəcək. Onlar psixoloji cəhətdən buna hazır deyillər. Çünki artıq qeyd etdiyim kimi, onlarla manipulyasiya ediblər. Onların beyinlərini yuyublar. Bunu Prezident İlham Əliyev Ada Universitetində Cənubi Qafqaza Yeni Baxış münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konfransda sualları cavablandırarkən bildirib. Onlar özləri üçün heç vaxt sahib olmadıqları saxta tarix yaradıblar. Mən çox dərinə getmək istəmirəm, amma həmin tarixi qəhrəmanlar belə onların özlərinin göstərdiyi millətə məxsus deyil. Onların 20-ci əsr tarixi tamamilə saxta tarixdir. Onlar bir-birini inandırmağa çalışırdılar və bəlkə də onların ən böyük problemi odur ki, onlar heç vaxt olmayan bir şeyə və nəyi əldə edəcəklərinə dair planlara bir-birini inandırmağa nail olublar. Əks halda, müharibədən əvvəl onlar yüksək səviyyədə prezident, baş nazir, Serb razılaşması haqqında danışmazdılar. Onlar Türkiyəyə qarşı ərazi iddiaları barədə danışırdılar. Bu barədə danışmaq və bunu planlaşdırmaq üçün ağılsız olmaq lazımdır. Xatırlayıram ki, bir neçə il bundan əvvəl gənc ermənilərlə görüşdə o vaxtki prezident, cinayətkar prezident Sarkisyandan soruşulanda ki, biz Türkiyədə qədim torpağımıza nə vaxt qayıdacaq? O dedi ki, bizim nəsil bu qələbəni qazandı. Bunu etmək sizin öhdənizə düşür. İndi Sarkisyan hardadır? O Qarabağdan qaçdı. O müharibə zamanı oradaydı. O ora gəldi, lakin sonra müharibə qəhrəmanı hesab olunan Kaçaryanla birlikdə qaçdı. Onlar qorxaqdılar. Birinci Qarabağ müharibəsində ayağını itirmiş sabiq müdafiə naziri Ohanyan bizə gəlməmişdən cəmi bir neçə gün əvvəl Şuşadan qaçmasaydı, Şuşada başını itirə bilərdi. Onların psixologiyası budur. Onları elə böyüdüblər ki, onlar dünyanın ən böyük millətidir. Hər tərəfli dəstəyə layiqdirlər. Hər kəs onlara borçludur. Heç kim bilmir nəyə görə və onlar şəxsi və korporativ üstünlüklər əldə etmək üçün saxta tarixlərindən istifadə edirdilər. İndi hamı başa düşəndə ki, onların ordusu mövcud deyil, onların 10 min fəralisi var. 10 min. Məğlub edilməz ordu onların bütün qavrayışı dəyişib. Siz tamamilə haqlısınız. Bu travmadır, psixoloji travma. Lakin kim cavab deyildi? Özləri. Yalnız hakimiyyətdə olanlar deyil, bütün cəmiyyət cavab deyildi. Onlar gözlərini açmalı, başa düşməlidirlər ki, onlar bu mühitdə yaşamalı olacaqlar. Onlar Türkiyə ilə münasibətlərin qurulmasında Türkiyədən daha çox maraqlıdırlar və maraqlı olmalıdırlar. Türkiyə sərhədi həmişəlik bağlı saxlayaraq yaşaya bilər. Bu, Ermənistan üçün vacibdir. Biz həmişəlik yaşaya bilərik. Məsələn, biz Zəngəzur dəhlizindən danışırıqsa, bəli, onun Naxçıvanla əlaqəsi olacaq. Məgər indi bizim əlaqəmiz yoxdur? Bəli, var. Bu, onlar üçün olacaq və onlar bu dəyişikliyi etməlidir. Lakin məndən soruşsanız ki, Ermənistanda siyasi dairədə vəziyyətə real baxacaq kimsə varmı? Xeyr. Hətta əgər belə bir şəxs varsa, o bunu heç vaxt açıq şəkildə etməyəcək. Çünki dərhal hücuma məruz qalacaq, dərhal tənqidə məruz qalacaq. Onu öz dillərində təhqir olaraq Türk adlandıracaqlar, onu xain adlandıracaqlar və digər.